Niye Sadık? Niye sen Elnara'ya göre dalaşırsan? Ben sana neyse demek mecburiyetinde değilim. Mecburiyetindesin. Çünkü ben sen sevdiğin adamım. Sevdiğim değilsin. Sen benim sadece nişanlımsın. Hayat Sadık'a fikir verme. Əsəbi de diye böyle danışır. Əsəbi de əsəbin sana töksün. Ben Tunar'la dalaşırdım. O beni itelədi. Sadık da ona göre Tunar'la dalaşdı. Ben deli olacağım he. Sen dalaşırdın dalaşırdın. Sen niye araya girirsen? Bence sen sebebini bildin. Uzatmak mənasızdır. Sen sözlerine eminsin. Benim dediklerim hamısı düzdü. Sen bunu bilmelisin. Ata bunu necə eləmlərdi? Özde benim en yakın rəfiqəmle, Lale ile. Mama bağışla, ben inana bilmirəm buna. Yox, bu olabilmez. Bilirsin Tunar, sen artık uşaq değilsin. Evden baş verirsen, senin her şeyden haberin olmalıdı. Senin ne dediği kulakların işi değil. Benim kulaklarım çok güzel eşidir. İsteyirim ki senin de kulakların eşitsin. Ben sana neçə defa demişim ki ehtiyat ol. Ülviye bizim münasibetlerimizi bilmesin. Neçə defa? Özün bana deyirsin. Özün de ehtiyatlı olardın da. Hayır. Bu benim günahımdan değil. Ben iz itirmeyi bacarırım. Başkalarına he. Ülvi alınmadı. Benden söz yarıştırma. Dur itir git karavana. Dizlerini sındır otur evinde. Hiç yere çıkma. Hiç kimden danışma. Eşitirsen? Hiç kimden? Görün bu mesele necə həll edirəm. Dur, dur gel buradan. Sen demiştin burada neyse başka bir iş var. Sen düz demişsin. Bağışla ki sen dediklerime inanmırdım. Ciddiye almırdım dediklerime ama düz demişsin. Yadında saxla. Bir de kulağı az. Dəyi kulağı az. Dikkatlə kulağı az. O gədə var ha. Kekirli onu sevmir. Çünkü sen ona yakınlık edir ki bana göre. Necə ki? Necə niye ki? Yani yakınlık edir ki benim barımda da söylensin. Başa düşmedin.
Bu boyda danışdıqlarından sonra sən heç nə başa düşmədin Sədayə da. Sənə sözüm yoxdur. O sevir ki, mənə yaxın olsun, mənim işlərimdən xəbər tutsun. Sənə inanmıram. Mən anladırsan. Necə istəyirsən, elə də qəbul elə. Araz heç vaxt belə şey eləməz. Belə söz deməz. Doğrudan. Az özüvə təsəlli ver də. Mən öz qulaqlarımla eşitdim. Mən olsa bilirəm sən nə istəyirsən. Arazla mənim arama girmək istəyirsən. Amma bu səndə alınmayacaq. Yaman. Araz haray getsə də, kimin yanına getsə də, mənim yanıma qayıdacaq. Ağca, sənə ayırdığım vaxt bu qədər. Ruslan, məni neçə ildir tanıyırsan? Çoxdandır, il yadıma gəlmir ki, amma demə. Deməli, o qədər çoxdandır ki, ili yadından çıxıb. Düzdür, amma birinci səfərdisi belə görürəm. Necə? Sənə məsləhətim. Sən biraz ehtiyatlı ol. İkincisi, Lalə'ni izlə. Evdən çıxır mı? Hara gedir? Hardan gəlir? Nə vaxt gəlir? Nə iş, nə məşğul olur? Hamısını bir-bir izlə. Nəsə problem var, kəmələr var. Hə, Ruslan. Var. Amma bu problemi sən tapacaqsan. Başla. Necə yəni sən mənim nişanlımsan, sevgilim deyilsən? Belə çıxır ki, sən mənə ancaq nişanlı gözüyünə baxırsan da, sevgilim filan heç nəyən deyiləm mən sənin. Həyat, sən mənim xəstəliyimi bilirsən. Hərdən elə olur ki, mən neynədiyimi bilmirəm. Amma mən Ennarənin dediklərinə inanmıram. O nə deyib, düz deyib? Demədiklər də var, hə? Həyat, əgər iki sevgili bir-birinin arasında nəsə danışırlarsa, onda sənə demirlərsə deməli, bir sirrləri var. Mən bildiyim də onlar dalaşırdılar. Mən də imkan vermədim. Yaxşı. Sənlə mən belə dalaşsaydıq, Tunar gəlib bizi ayırardı. Nə olur, xahiş edirəm, üstümə belə gəlmədi. Bezdirmə sorunlarını. Altay, mən başa düşə bilmirəm.
Niye sen bazen soğuk davranırsan? Uzaklaşmak istersen? Haydan, ben istediklerim hakkında fikirleşmirəm. Birbaşa hayata keçirirəm. Uzaklaşmak isteseydim, yəqin sənin yanında olmazdım. Bəs onda niye beləsən? Mən gündə bir qız sevən kişilərdən deyiləm. Həyatım boyu bircə dəfə sevmişəm. Əgər buna sevmək demək olarsa, indi həyatımda sən varsan. Sənə öyrəşməyə çalışıram. Altay, amma uzaq qalmaqla öyrəşmək olmur ki. Bunun üçün biz gərək hər gün görüşək. Onsuz da həyatımıza öyrənmisən. Demək olar ki, hər gün bir yerdəyik. Sənə bir təklifim var. Gəl səhər yeməyini bərabər yey. Yaxşı. Xəyalə, sən bu qədər ağlamaqla ancaq özünə ziyan edirsən. Mən Rəşadsız, ziyan çəkmiş bir canlıyam. Mən çox böyük səhv elədim. Əgər səhv elədiyini başa düşürsənsə, deməl düz yoldasın. Və sən bunun Rəşadın yanında denən ki, mən səhv eləmişəm. Demişəm, amma başa düşmək istəmir. Demisən. Yaxşı. Onda mən gedib onunla danışaram. İki kişi bir-birimizi daha yaxşı başa düşərək. Danışsan da xeyir olmayacaq. O iş neçirtmək istəmir. Mən yenə də gedib danışaram. Sən ağlama, yaxşı. Gel. Tunur. Kanın niye karardı? Bilsene de. İnsan yüreği kırıldığından daha çok yüreğini kim kırdığına bir sorar. Yaxşı yadında saxlamısan öyrətdiklərimi. Niyə sən bunu da sən mənə öyrətmişdin? Sənə aid olmayan şeylərin dalınca qaçanda həqiqətən sənin sənə aid olan şeyləri itirə bilərsən. Mən sənə çox həyat dərsləri keçmişəm. Amma sən əsas olanı yadında saxla. Çünki mən indi qocalmışam. Mən yadda saxlamışam. Amma bəzi şeyləri deməm sənə də. Ya o dərsə mən gəlməmişdim, ya da ki sən. Nə demək istədiyini başa düşmədim. Mən həyatda heç vaxt elə səhvlər etməmişəm ki, sonradan vicdan əzabı çəkim. İnsanlar yalan danışanda
Onlara qoralaşmak istəyirəm. Çünki olmaq istədikləri amma olmadıkları kimi danışırlar. Əslində vicdan azabı çəkmək üçün çox hərəkətlər eləmişsən. Məsələn, anlama Layla ilə xəyanət etməkdən başlaya bilərik. Sənin burada ne işin? Səndən söz soruşacağım. Sən söz soruşma o adamı düzgün seçməmsən. Nə sualın varsa get, altı ilə iltifata ver. Onlardan soruşsam düzgün demeyecekler axı. Bəs nə bilirsən ki, mən düzgün deyəcəm? Belə deyək də, onlar səni işdən uzaqlaşdırıb. Sən də onlara əsəb olduğuna görə. Onda nə sözün varsa denən get. Səncə Altay Aydan doğrudan sevir, yoxsa nəsə məqsədi var? Gülşən. Mən sevgi haqqında suallara cavab vermirəm. Çünki sevdiyim gedəndən sonra sevginin nə olduğunu yadımdan çıxartmışam. Ona görə də get sualı düzgün adamlara ver. Çıxa bilərsən, vaxtım yoxdur. Sənə deməməliydim. Deməməliydim? Niyə? Niyə gəzətməliydim? Çünki sizin misiyanız evdə olan sirləri bizdən gizlətməkdir, hə? Çünki bu böyüklərin işidir, kiçiklərin yox. Səhv etmirəm saata. Elə sən demişdin, böyülük, kiçilik, yaşla yox, hərəkətlə ölçülür. Bugün sənin hərəkətlərinə görə mən sevdiyim insanı yitirmişəm. Bu məsələlər evdə danışarıq. Yox. Danışmağa o qədər də səbəb görmürəm. Mən səni ideal sayırdım. Mən elə fikirləşirdim ki, atan hamıdan yaxşıdır, hamıdan güclüdür. Uşaqlıqdan bu günə kimi. Tunar. Sonra səni peşman edəcək sözləri demə. Deməli belə. Bugündən sonra sən mənim üçün ata yox, sadəcə olaraq komandar müəllim olacaqsan. Deyə ki, mənim vəziyyətim ondan yaxşıdır. Mən ondan da pis gündəyim. Mən səni başa düşürəm. Xəyalən sənə dediyi sözlər
hər kişinin həzm edə biləcəyi sözlər deyil. Görürsən, bilirsən. Özün bilirsən. Bu dəfə çox ağır danışdın, Murad. Sən də böyüklük elə. Çünki o səhvini başa düşür. Sən də bağışla onu. Belə şeylərə görə ailəni dağıtmayın. Deyək ki, bu dəfə keçdik, unutduq, barışdıq. Nə olacaq? Heç nə dəyişməyəcək. Yenə də həmin adamdır. Hər xırda, dəyərsiz şeyə şübhələnir, inanmır, bilmirəm. Mümkün deyil, Murad. Deyirəm, hər söz demək olmur. Bu dəfə çox ağır danışdı. Yorğunsan. Deyəsən yoxuyum. Çox yorğunum. Çay gətirim sənə. Çay içə bilməyəcək qədər yorğunum. Düzünü de. Ağca yadva düşür. Sual vermək məqsədini başa düşünürəm. Nə sözüm varsa, açıqdır. Bir gün Ağca desə ki, yanıma qayıt. Ona nə deyərsin? Alta limon. Heç bilmirəm. Gedim ya yox. Bilmirəm mən. Altay, mütləq getməlisən. İtfaq. İnan, bu münasibətlərdən qorxuram. Altay, Aydanın səni nə qədər sevdiyini bilirsən. O yazı qızın gözlərinə baxanda bilmək olur ki, onun sənə qarşı nə qədər, nə böyük hissi var. Sən onun hisslərini qarşılıqsız qoyma, yaxşı? Deyirəm, vaxt var idi. Üçümüzdən biri gəlməsə, burada heç birimiz say içməzdik. Sənsiz də çayın çox yaxşı ləzzəti var. Nofər! Hər kəsin bir utanacağı keçmişi var, düzdür? Bizim də utanacağımız bir keçmişimiz var, o da sənsən. Yaxşı. Altay, çox az qaldı. Ramizi də Şəbnəmdə öldürəni öz əlimlə gətirib verəcəm sənə. Onda görəcəksən ki, kim günahsızdır. Tanış olsun. Gecən xeyrə qalsın. Yine çay değil. Murat, ne oldu, danışabildin? He, hayal. Bilirsen... Başa düştüm. Hiçbir hayır olmadı. Barışmaq istəmirəm. Yo, məncə sən Rəşada biraz vaxt ver. Murad, qorxuram ki, o verəcəyim vaxt bizi bir-birimizdən daha da uzaqlaşdırsın. Sən verənə şükür, ay Firuzə. Məni sənə yaman qorxutmuşdum. Ah, kürəyim üzəldi. Aha, soyuqlar. Aha.
İç. İç. Bu nedir Asim? Əslində qalsa bu sualın cavabı canıva azardır. Amma indiki vəziyyətdə istəyirəm sənin qulluğunda dayanım. Özümə borc bilirəm, nə qədər olması uşaqlarımın anasısa bax. Yəni belə şeylər başa düşürsən? Görürsən ki, başa düşürəm. Nə bir sakit otur. Sonra deyirsən Rasim, niyə əsəbləşirsən? Az. Toba, sən dəmir kimi arvadsan. Sənin yerinə kim olsaydı, çoxdan ölüb əlimdə qalmışdı. Ona görə mi mənlə belə yaxşı dolanırsan? Dənə, kül ağlına. Sən kimə də lazım olmasan, mənə lazımsan, sən rasist kimi alsan, sən öl kitaysk olsaydın, aynı çoxdan zayin çıxmışdı. Nə olub, Rəşad? Sən bu yaşında da imkan vermirlər ya, arvadınla bir romantik dəqiqələr yaşayasın. Belə getsə, özüm ölüm. Bir həftəlik arvadı da götürüb gedəcəm əməlli başlı istirahətə. Tunara deyəcəyinə inanmazdım. Mən də sənin Lalə ilə mənə xəyanət edəcəyinə inanmazdım. Asus da bizim münasibətlərimiz birinci gündən inamsızlıq üzərində qurulub. Sənə Lalə ilə xəyanət elədiyimi bildin. Bəs niyə heç nə demədin? Çünki sənə deməli sözüm yox idi. Heç olmasa indi yalan danışma. Çünki sən məni aydın qədər sevmədin. Mənim ola bilsin, cəhd elədin, amma alınmadı. Sevə bilmədin. Kamandar. Sənin hiç içində məni itirmək qorxun olmadı. Sən məni heç qıskanmadın? Səncə mən niyə görəm? Lalə ilə səni xəyanət etdim. Çünki sənin mənə vermədiyin sevgini o mənə verdi. Fikirləşirdim ki, bəlkə bunu biləndən sonra dəyişəsən, nə bilim, az da olsa mənəm münasibətin dəyişəm. Amma görürəm ki, yox. Olmadı. Bugün içimdə kiçik bir ümid vardı. Bugün o ümid də öldü. Onu sən öldürdün. Neç olmasa indi hər şeyin düzünü de. Bura bax. Bu danışıqlarla özünü müdafiə eləmə. Sənə qarşı yalnız nifrətim var. Namaq sevgin olmuşdu ki,
Biz bir-birimizi yaxşı tanıyırıq. Sənin artıq qərar verdiyini də bilirəm. Bu danışdıqlarımın bir faydası olmayacağını da yaxşı bilirəm. Nə olardı? Bir məni də fikirləşərdin. Nə bilim, məni də biraz qısqanardın. Haradasa. Ya demirəm, aydın qədər. Aydın qədər olmasa da, heç olmasa biraz. Biraz. O da olmadı. Sence o vaxt sen mənə xəyanət eləyəndə mən niyə səndən ayrılmadım? Ha? Niyə səni özümdən uzaqlaşdırmadım? Niyə sən bu günə qədər yaşayırsan? Hə? Çünki səni sevirdim. Səni itirməkdən qorxurdum. Məni tanıyan və ətrafımda olan bütün adamlar məndən qorxurlar. Məndən hamı qorxur. Amma mən səni itirməkdən qorxuram. Sevmedin. Niye? Ey günlere. Böyle asallığını sen itirebilmem. Sən bu xırda məsələlərə baş qoşma. Özüm həll eləyəcəm. Hə?
Nətər? Hansı yolla? Ağır, çətin. Mənə maraqlı deyil. O qızın problemini həll etmək lazımdır. Yaxşı. Necə istəyirsən? Ürəksən, ürək. Sən burada pis olursan, Rəşad da evdə. Soruşuram, heç nə demir. Firuzə xala, mən Rəşaddan ayrıla bilmərəm. Niyə ayrılırsan ki? Axırıncı elədiklərimdən sonra yəqin ki, məndən ayrılmaq istəyəcək. Ay qızım, sən narahat olma. Sən olanları de. Mən Rəşadla danışaram. İmkan vermərəm ayrılasan. Sən nəman görər sənə? Görəcəksə görsün. Mənə nə, hə? Sən başa düşünürsən? Mən qəbul eləyə bilmirəm ki, sən nəmanın yanındasan. Hər gecə bunu fikirləşirəm və dəli oluram. Bilmirəm. Neyini səninlə? Bir yolum tap qayıt yanına. Ağcan, mən bu oyunu yarımçı qoya bilmirəm. Bu oyunun sonuna kimi gedib çıxacaq. Məni axtarır. Eşitdim, bacın üçün çox lazımsan. Elə bacın da sən üçün lazım. Hazırsan bacın yanına getməyə, o bir dünyaya. Anam, məni çağırmışdınız. Gəl otur, qızım.
Səbinə, sən artıq böyümüsən. Verilən qərarları bilməlisən. Nə olub ki? Ölümün bəlkə lazım deyil. Nədə o lazım olmayan? Qızım, biz atanla boşanırıq. Hayale ile danıştım. Niye dalaştığınızı bildim. Niye mən qoruyursan? Sən qorumasam sevdiyin insanı itirəcəksən. İstəmirəm mən. Məni qorumaq lazım deyil. Qoy elə sevmədiyim insanları itirim. Amma sevdiklərim yanımda qalsın. Nə demək istəyirsən? Bilmək istəyirsən, nə demək istədiyimi? Alo. Tunar. Yaxşı, deyin, gəlsin. Bilirəm, mən indi burada olmamalıyam. Axırıncı görüşümüz o qədər də yaxşı keçmədi. Vaxtımı çoxalmayacağım mən. Qısa olaraq. Ənlərə, mən bilirəm ki, hər şey həyatıma görə oldu. Mən bilirəm, sən məndən niyə ayrılmaq istədin. Делай.
Özümə ideal seçmişdim və bu... O mənim üçün ideal idi. Həmişə ona oxşamaq istəmişəm, amma indi başa düşmüşəm ki... Bu elə deyil. Mən atamı oxşamıram. Və... Mən sənə heç vaxt xəyanət etmərəm. Deməli, ayrılmaq səbəbini bildin. Amma o sənin atandı. Səhvi atam deyiləsə, səhvini səhv kimi qalır. Xüsusən də mənə səhv. O gözümdən düşdü. Ənər, mən... Mən bilmirəm, bəlkə bu söhbət ümumiyyətlə sənə lazım deyil, amma... İndi yeri deyil, bunu danışmaq üçün bizim vaxtımız olacaq. Mənə bir şey var, mən çox istərdim ki, o məndə qalmasın. Mən də artıqlıq edirəm. Çox istərdim ki, o öz sayəmdə olsun. Sənin mənim evimdə nə işin var? Bəs sənin Kamandar müəllimə nə işin var? Mənim Kamandarla heç bir işim, nə işim ola bilər ki? Amma burada elə görsənmir. Bura beşək deyil. Yox. Bəcə bu şəkillə Kamandar müəllimi şantaj eləmək istəyirsən. Şəkli bura ver, dedim. Dedim, yox. Utanmadın, hə? Utanmadın? Bunu Ülviyyə xanıma necə eləyə bilərsən? Qorxmursan ki, verdikləri bu gün burnundan gələr? Bax, az danış, ver bu şəkili. Şəkili mənə ver. Şəkili ver, dedim. Əgər sən bunu taxmışsansa, deməli barışmışsan. Bizim bir qohumumuz var, Şakir dayı yadındadır. Onun bax, qəşək bir qızı var. Xoş gəlmişsən, ay qudam, ay qudam. Siz boşansaz, sən heç vaxt bağışlamayacaq. Mən istəyirəm ki, sən mənim yanıma qaydasan, bir yerdə olaq.